ne kadar beni azaltmam lazımdır. Ne kadar aile öz uşağına sahipsizse o kadar yaxşıdır. Uşaqlar evinin mən şəxsən əksinəyəm bağlanmasını istəyirəm. Həqiqətən gözəl bəli, gözəl bağlarımızın elə ailələr var, illərlə axtarıb durmağı cingəzən ailələrimizə tapmış. Amma belə ailələrə sözüm budur ki, belə bağlarımızı, gül kimi bağlarımızı uşaqlar sığınacağına atmayın. Xahiş edirik sizdən, valideynlər, mənim də səsimə səs verin. Bəli, hər bir uşağın, hər bir körpənin qalanımızın yenilində təbrik edirəm. Hətləsin yenilini təbrik edirəm. Bu günlərimiz bizə, bəli. Bu gün bayrama qarşı sizi, mənim bizə liderimizin ağgürüdür. Hər tərəf biz orada deyil, bu körpələrin yanında olduğumuz üçün. Əlbəttə ki, hər birimiz təbrikə qoşuluruq. Bu günkü günün tədbirdə də körpələri sevdirmək bizə daha gözəldir. Hər kəsə təşəkkür edirəm. Kolleginizə təşəkkür edirəm. Məqmur yayımıza təşəkkür edirəm. Jurnalistlərimizə təşəkkür edirəm. Hər kəs bizlə çiğneşdi. Bizim Zakirə xanım xeyriyyətimiz gələcək. O xanıma da təşəkkür edirəm. Onlar da bizə dəstək olublar. Bizim stomatolog xeyriyyətlərimiz var. Adını açıqlamaq istəməyənlər. Hər kəsə bir nəfər kimi təşəkkür edirəm. Çox sağ olun. Bizim Sədərə Binə Ticaret Mərkəzində olan bizim xeyriyyətçilərimiz var. İquşqalar verirlər. Amma adam çəkilmək istəmədilər. Adam çəkilmək istəmədilər. Ona görə təşəkkür edirik. Onlara ki, azadın deyilir. Sağ olun hər birin. Biz də sizlə. Bu günlərin azadın ilə cahil olaraq müğənnilərimiz də bizimlədir. Bugünkü gündə müğənnilərimiz də bizimlədir. Sağ ol deyilir. Röriyə xanıma da. Və bizim həkimlərimiz var burada. Onlar da bizə qatılır. Biz de size minnettarız. Teşekkür ederiz ki bugünkü günde sayılıp seçilen Nur Uşaq Evinde iştirak edildiğinize göre her birinize öz minnettarlığınızı bildiriyoruz. Teşekkür ederiz. Var olasın. Ben onu da çok şarkım değil. Minnətdarıq, təşəkkür edirik. Çox sağ olsunlar, adları çəkilənlər hamısını. Çox sağ ol deyirik, minnətdarıq. Hər kəsinə öz minnətdarımızı verdiririk ki, hədiyyələri təqdim etdikdə, adları çəkilmək istəmədiyim məhzələrimiz var. Ticaret abiliklərimiz, onlara da təşəkkür edirik. Bu körpələrin bu cür nəticində təbəssümə özləri vaib olan təbəssümə hər şeyin yəni. Ay kaç ne güzel adınız var. Bir yerde. Ha. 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 Ha.
Sağ olsunlar, var olsunlar ki belə bir təşkilatçılığa imkan yaratmışsınız. Çox sağ olun. Biz də öz adımıza sizə öz təşəkkürümüzü bildiririk. Öz səhətində bugün uşaqlar da biz durmalıdır. Öz körpələrini tək qoymaq istəməndir. Karantin eləmək biz deyətimizi qabul elədi. Çox sağ olun. Bizim bu xanımımız Həci xanım çox sağ olsun ki, bugünkü gündə Nur Uşaq evində iştirak edir və bu xanımın təkcə bu uşaq evində iştirak eləməyi, yəni aklını deyir və bundan sonra da olacağını deyir, həmişə də olmağı özü üçün təxir etsəliyir, hesab edir. Və xanımı bugünkü gündə dinləmək bizim çox xoşdur. Çox sağ olun ki, mənə dəyər verdiyinizə görə. Mən bu dəyərləri ancaq uşaqların qarşısına çıxmaqla, xeyriyyəçiliklə alıram sizin kimi insanlardan. Allahdan həmişə özümə borc bilmişəm ki, Allah o qədər mənə ruzu versin ki, mən bu uşaqlar kimi atılmış uşaqlara gedib yetişə biləm. İmkansızlara gedib yetişə bilərəm. Eləcə də elə yetişdiyimə görə də yetişirəm, amma çox da fəaliyyətdə olmuram ki, haradasa özümü yəni nümayiş etdirəm. Yenə də istəyirəm ki, Allah hər kəsə yetişsin, hamının can sağlığını, ruzu bərəkətini versin, məni də nəzərindən yayındırmasın, balalarımı da nəzərindən yayındırmasın. Hər zaman, harada desəz, orada sizinlə olur.
sizin bu təşəbbüsünüzlə, hətta mən sizə bildirim ki, Həzif xanım mən çəkiliş etmək istəyəndə icazə vermədi, nəyə görə? Çünki dedi ki, qoy məxvi qalsın, gizlin qalsın, yəni mənim xeyriyyətçi olmağımı bil. Amma mən özümə bu öz bildim ki, birinci gündə Həzif xanımı biz çəkək və işıqlandıraq ki, bildirək ki, bu cür xanımlarımız var, bu cür xanımlarımızın yolunu getmək istəyənlər daha da çox ola bilər və uşaq evlərinə yardım etməkdə öz köməklərini göstərir. Sizə çox minnətdarı Həzif xanım. Çox sağ olun. Çox sağ olun. Allah sizə təşəkkür edirəm. Çox sağ olun. Bu çörpə
körpələrimizi bu günkü günü sevindirəm. Bütün sponsorlarımıza təşəkkür edirəm ki, hər birisi hər zaman bizim yanımızda olurlar. Çox sağ ol deyirik onlara. Bu cürlə sevinç bəxş etdi onları körpələrimizin üzünə. Artıq yeməklər təqdim edirik. Hər birisinə minnətdarı edirik ki, adını çəkilmək istəmədər. Adı nədir? Zəhra xanım Hüseyəndir. Çünki Aynur xanımın himayəsindədir. Necə siz Aynur xanım? Yaxşı olasın. Çox sağ ol, var olun. Həkimlərinizin çox sizə gəlmədi, amma nə lazımsa. Aynur xanım da buradadır. Sırf həmin körpələri öz himayəsində saxlayır. Xəstə olmanın baxmayaraq, yenə də körpələri öz himayəsində saxlayır. Çox sağ ol deyir yana da. Buran yəsi, müdür. Hə, burada mı? Burada mı? Burada mı? 5-ci dəfə deyir. Burada körpələrimizin artıq yol kəsimi hazırlandı. Kolarımızı da qoyduq. Hər bir şey. Artıq körpələrimizə gətirdiyimiz hədiyələrin bəzisini az öncə təqdim etdik. Uşaqlar geç gəldiyi üçün. Sponsorlarımız gəlməyə davam edir. Çoxları adlarını deyilmək istəmədi bu günləri. Adlarını deyilməyini istəməyən insanlara da təşəkkür edirik. Sağ olsunlar ki, dəstək olurlar. Heç bir kanala girmədən reklamlarını təklif etsək də istəmədilər. Sponsorlarımız gəlməyə davam edir. Bəziləri özlərinin uşaq evində olmaq istəyir. Çünki körpələrin sevincini... Onlar da görmək istəyirlər, üzlərinə sevinci. Heç olmasa bircə günlük, bircə saatlı o sevinci hər birimiz görmək istədik. Thank you.
Körpələrimizə, bunları bura gətirən valideynlərə nə deyəyik? Heç bir söz tapa bilmirik. İllərlə bunların həsrətini çəkən ailələrimiz var. İllərlə həsrətində olan. Qudurcuq xanım da buradadır. Siz? Çoxdan gəlmişsiniz siz? Biraz da.
Danışım lan, vereceksen bir ifra. Sağ olun. Geldiler. Aşkım. Memleket.